Qız uşaqlarında ağ axıntının səbəbi nədir? Hər birinizi salamlayıram, hörmətli xanımlar. Belə bir sual gəlib bizə izləyicilərdən ki, qız uşağında ağ axıntının olması normaldırmı? Bu da anaların bizə çox sıx-sıx verdiyi və narahat olduğu suallardan biridir. Qızım 10 yaşındadır, 12 yaşındadır. Təxminən adətən bu yaşlarda olur bu simptomlar. Simptom da demək bunun bu əlamətlər. Və belə bir ağ axıntısı var və yaxud da şəffaf axıntısı var. Analar çox narahat olur. Görəsən qızımın soyuqlaması varmı, infeksiyası varmı, nəsə bir problemi varmı? Hörmətli analar, narahat olmayın. Cinsi yetişkənlik dövründə təxminən 10 yaşlarından başlayaraq, yəni orta bir yaş dövrü 10-12 yaşlardır. Bu yaşlardan başlayaraq qız uşaqlarında ağ axıntının olması hormonal təsirlərdəndir. Onların hormonal artıq oyanışının başlanması, estrogen hormonlarının ifraz olunmağa başlaması deməkdir. Bundan narahat olmaq gərək deyil və bu tam normal bir haldır. Əgər bu axıntı pis qoxulu deyilsə, rəngi yaşıl deyilsə, həddindən artıq çox miqdarda deyilsə, qızda üşütmə, qızdırma, qarnın aşağısında ağrılar və s. kimi əlamətlər yoxdursa qətiyyən narahat olmayın. Mövzumuz, sualınızın cavabı bu qədər. Kanalımıza abunə olmağı, suallarınızı bizə yönəltməyi unutmayın. Videomuza dəstək üçün də onu bəyənib paylaşın.